Bakı şəhər icra başçısı Eldar Əzizov Nəsim rayonunda yerləşən kiçik dərin küçəsinin adını dəyişdirməsi ilə bağlı əmr verib. Əmrə əsasən həmin küçəyə görkəmli bəstəkar Süleyman Əyyuboğlu Ələskərovun adı verilib. Məlumatı Bakı Şəhər İcra Hakimiyyəti Mətbuat Xidmətinin rəhbəri Slavı Kərimov təsdiqləyib. Qeyd edək ki, martın 1-də Prezident İlham Əliyev və 1-ci xanım Mirtman Əliyevanın Mədəniyyət və İncəsənət xadimləri ilə görüşü olub. Görüşdə Paniz Baku Kavyen Teatrının bədi rəhbəri Tahir İmanov ölkə başçısına babası Süleyman Ələskərovun adına küçə adı verilməsi barədə xahiş edib. Prezident Bakıdakı küçələrdən birinə Süleyman Ələskərovun adını verilməsi barədə göstəriş vermişdir.